təbrik edirəm. Çox sağ ol. Gedək, əzizim. Paris bizi gözləyir. Sən uduzdun. Yadıma salma. Həyatımın yeni mərhələsi başlayır. Karolun Artur işləyəcəyinə inana bilmirəm. Sən həmişə mənim Gülsə tanım olacaqsan. Sən də həmişə mənim avaram olacaqsan. Sən məni ən iyrənc şəkildə satdın, Karolina. Əla, vaxt gəldi. Bənzərsiz gözəl. 16 yanvar. Saat 21:30-da. Dalğada. Müsabiqədə utduğun pulun hamısını mənə verməlisən. Nə dedin?